Tanınmış aparıcı Azəristili Təchizat Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Elvin Tarverdiyevə ağır itki üz verib. Aparıcının xalası qızı Zeynəb Cəbiyeva uzun sürən onkoloji xəstəlikdən sonra vəfat edib. Tanınmış aparıcı Elvin Baskallı öz sosial şəbəkə hesabında bu sözləri yazıb. Bu dünyadan bir Zeynəb köçdü. Cənnəti gözəlləşdirdiyindən əminəm. Mələk kimi xalam qızı. Allah rəhmət eləsin. Qeyd edək ki, mərhum Bakıda Əmircan qəbristanlığında dəfn edilib. Allah rəhmət eləsin.